Salam, xoş gördük. APA TV-nin efirində hadisədən sonra bələdçiniz Əbülfət Baxşəlidir. Həftə ərzində baş verən hadisələrə birgə nəzər salaq. Göyçayda oğul öz atasını öldürüb. Belə ki, 63 yaşlı Eynullu Əhmədovun 57-dən xəsarətdən ölməsi ilə bağlı polisə məlumat daxil olub. Faktla bağlı araşdırmalar aparılır. Göyçay rayon sakini 1961-ci il təvəllüdlü Əhmədov Veynullah Sahabqulu oğlunun əllə yetirilən xəsarətdən ölməsi barədə polisə məlumat daxil olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib. Qeyd olunub ki, polis əməkdaşlarının keçirdikləri tədbirlərlə əməli törətməkdə şübhəli bilinən Eynullah Əhmədovun oğlu Kamal Əhmədov saxlanılıb. Araşdırma aparılır. Xırdalanda ər öz həyat yoldaşını bıçaqla xəsarətlər yetirərək öldürüb. Faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Xırdalan şəhəri Nəsibə Zeynalova küçəsi 17B ünvanında ərin arvadının başını kəsərək qətli yetirdiyi bildirilir. Qonşular bildirir ki, 1976-cı il təvəllüdlü Sevinc Əhmədağayeva ilə əri 1974-cü il təvəllüdlü Laçın Əhmədağayeva arasında son bir həftə ərzində ailə daxilində münaqişələr yaranıbmış. Ailənin 3 yaşlı qızları var imiş. 5 ilə yaxındır da burada o təzə ailədirlər, olublar. Qızın qədətə 3 yaşı olacaq, balaca. Birinci dəfə idi, nə üstündə ola bilər, bilinmir. Çox sakit gəlin idi, uşağı götürürdü, aparırdı, gedirdi marketdən, göyərtə alırdı, çörək alırdı, şey alırdı, gəlirdi evə. Məlumata görə, Laçın Əhmədağayevin öz qonşuları ilə mübahisələri olurmuş. Qonşuların bildirdiyinə görə, Laçın Əhmədağayevin öz qonşuları ilə, yaşadığı binadakı qonşuları ilə də vaxtaşırı olaraq həmişə mübahisələri olurmuş. Mübahisələr nə üstündə və necə olduğuna haqqında məlumat verilməsə də, ümumiyyətlə, Laçın Əhmədağayevin agresiv bir insan olduğu bildirilir. Sizdən başqa əlavə qonşular deyir ki, Laçın bəy özü davakar olub, yox, heç kimlə gəlirdi, səhər 7-də gedirdi işə, hərdən mən tez dururdum, görürsən ki, çəniklərizədə qoyurdum, 7-də gedirdi, axşam da saat 8-də, 8-in yarısında evə gəlirdi. Heç ki, ancaq salam mələkim, əleyküm salam, vəsə. Bundan başqa onun burada heç kimdən bir davası, şavası, dava eləsin, oynamına, əl qaldırsın ki, məsələ olmayır. Abşeron rayon prokurorluğundan bildirilib ki, araşdırma zamanı 1974-cü il təvəllüdlü Laçın Əhmədağayevin yaşadıqları evdə arvadı Sevinc Əhmədağayevaya bıçaqla xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Laçın Əhmədağayev prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir. Xədicə Səxavət, Vüsal Qəmbərov, Ləman Salihova, APA TV. Sabirabadda 28 yaşlı Ramil Məmmədov cərəyan vurması nəticəsində ölüb. Faktla bağlı Sabirabad rayon prokurorluğunda araşdırma aparılır. Sabirabad sakinini elektrik cərəyanı vuraraq öldürüb. Sabirabad rayonunun Polad Toğay kənd sakini 1996-cı il təvəllüdlü Məmmədov Ramil Mübariz oğlunu elektrik cərəyanı vuraraq öldürüb. Hadisə Ramil Məmmədovun yaşadığı həyətdə yerləşən istixana ətrafında baş verib. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan 28 yaşlı gənc gərginlik altında olan naqildə iş görərkən onu cərəyan vurub. Bir müddət sonra onu yaxınları ölmüş vəziyyətdə aşkar ediblər. Hadisə yerinə hüquq mühafizə orqanları cəlb olunub. Faktla bağlı Sabirabad prokurorluğu tərəfindən araşdırma aparılır. Əlibəy Zeynallı, Elçin Həsənov, Orxan Aslan, APA TV. Sədərək rayonu ərazisində hərbi sursatın partlaması nəticəsində 2 nəfər ölüb. Faktla bağlı Sədərək rayon prokurorluğunda araşdırma aparılır. Sədərək rayonunun Qarağac kəndi ərazisində Ermənistan tərəfindən vaxtı ilə atılmış hərbi sursatın partlaması nəticəsində 1951-ci il təvəllüdlü Rızayev Vilayət Həsənoğlu və 1970-ci il təvəllüdlü Əliyev Adəm Həsənoğlu həlak olub. Bu barədə Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Mina Təmizləmə Agentliyinin mətbuat xidməti məlumat yayıb. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Müvafiq ekspertizalar təyin olunmaqla zəruri prosessual hərəkətlər icra olunub. Faktla bağlı Sədərək rayon prokurorluğunda araşdırma aparılır. Metroda 65 yaşında qadın epilepsiya tutmasından ölüb. Metronun Memar Əcəmi stansiyasının keçidində təqribən 65 yaşında qadın epilepsiya tutmasından ölüb. Bu barədə APA-ya Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib. O bildirib ki, hadisə yerinə çağırılan təcili yardım xidməti ölüm faktını təsdiq edib. Bakıda Nərimanov rayonunda 37 yaşlı kişi intihar edib. O özünü yaşadığı binanın 16-cı mərtəbəsindən atıb.
Nərmanov rayonu Fətəli Xanxoyski küçəsində 1987-ci il təvəllüdlü baba Mahmudov özünü yaşadığı binanın 13-cü mərtəbəsinə yer ataraq özünə qəsd edib. Qeyd eləyək ki, yaxınlarından aldığımız məlumata görə baba Mahmudovun son bir aya yaxındır ki, psixoloji problemləri olub. Heç bir problem yox. Yox, yox, qəti şəkildə Çoğarda işləyən, neft şirkətində işləyən bir oğlan idi. Onun nə borcu? Atasının da bütün imkanları, hər şeyin yerində. Heç bir borc xərcdən söhbət edilməz. Bu xəstəlikdir də. Axırıncı bir ay özünü pis edirdi. Və görünürdü ki, psixoloji nəsə. Nəsə psixoloji, nə qədər çalışdı. Psixoloq əvəz etmişlər, yoxsa? Özü aparmışdı, aparmışdı özü atası. Getmirdi. Getmirdi ki, məndə nə psixoloji, məndə belə deyil. O ilə dedi ki, onuğu 3 dəfə EMT-dən keçirdilər, şeylərdən, amma heç də yox. Özünü 16 mərtəbəli binadan atan şəxs mini avtomobilinin üstünə düşüb və hadisə yerində həyatını itirib. Ərazidə söhbətləşdiyimiz sakinlərin sözlərinə görə, Sokarda işləyən 37 yaşlı baba Mahmudov ailənin tək övladı olub. Qeyd edək ki, analoji hadisə Nizami rayonu ərazisində də baş verib. Belə ki, 1967-ci il təvəllüdlü Leyli Baba Kişiyevada yaşadığı binanın 8-ci mərtəbəsindən özünü ataraq öldürüb. Hər iki faktla bağlı araşdırma aparılır. Ləman Salihova, Arif Əliyev, APA TV. 62 yaşlı hakim İlqar Dadaşov intihar edib. O, Abşeron rayonunda yaşadığı evdə özünü asıb. Ali Məhkəmənin Kommersiya Kollegiyasının hakimi 62 yaşlı İlqar Dadaşov özünü öldürüb. Lentas xəbər verir ki, hadisə Abşeron rayonunda baş verib. Məlumata görə o, şəkərli diabet xəstəliyindən əziyyət çəkirmiş. Hakimin xəstəlik səbəbindən depressiv vəziyyətə düşdüyü üçün həyatını qəsd etdiyi ehtimal olunur. Aprelin 20-sində Ceyranbatan su kanalının Sungayt şəhərinin Stansiya Sungayt adlanan ərazisindən keçən hissəsində batan yeni yetmənin cəsədi tapılıb. Ürəyi sıxıldı elədi belə. Aprelin 20-sində Stansiya Sungayt adlanan ərazinin yaxınlığından keçən kanalda batan Əliyev İbrahimin cəsədi Ceyranbatan gölündən tapılaraq aidiyyət üzrə təhvil verilib. Bu barədə Fövqəladə Hallar Nazirliyinin məlumatında bildirilib. 2011-ci il təvəllüdlü İbrahim Əliyevin anası oğlunun tapılması xəbərini eşidən kimi huşunu itirib. Oğlanın atası Samir Əliyev oğlunun tapılmasında əməyi olan hər kəsə təşəkkürünü bildirib. 8 gündür ki, kanala düşmüşdüyü Ceyranbatan gölündə axtarış aparıldı. İndi məlumat gəldi ki, tapılıbdır. Əgər tapılıbsa, hələ ki, yəni, gətirməyiblər, bilməmişik, eşitmək, yəni, görməmişik də belə deyil. İnşallah ki, tapılıbsa, yenə də Fövqəladə Hallar Nazirliyinə və digər bu sahədə çalışan insanlara öz təşəkkürümü bildirirəm. Qeyd edək ki, İbrahim Əliyevin Ceyranbatan su kanalının Sungayt şəhərinin Stansiya Sungayt adlanan ərazisindən keçən hissəsində batdığı ehtimal olunurdu. Günlərdir Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin dalğıcıları tərəfindən suda axtarışlar aparılırdı. Xədicə Səxavət, Vüsal Gəmbərov, Nəzrin Müşfiqqızı, APA TV. Neftçala şəhərində bir nəfər suni göldə batıb. Hadisə nəticəsində göldə batan Azad Nəcəfovun meyidi sudan çıxarılıb və aidiyyət üzrə təhvil verilib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Neftçala şəhərində bir nəfərin süni göldə batması barədə məlumat daxil olub. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Muğan Dalxıc Axtarış Qrupu cəlb edilib. Həyata keçirilən axtarış tədbirləri nəticəsində 1978-ci təvəllüdlü Nəcəvov Azad Tahiroğlunun meydi sudan çıxarılıb və aidiyyət üzrə təhvil verilib. Gəncədə 10-cu sinif şagirdi öz sinif yoldaşına bıçaqla xəsarət yetirib. Hadisə ilə bağlı araşdırma aparılır. Ətraflı növbət sürətdə. Gəncədə məktəblər arasında baş verən insident qanla bitib. Hadisə şəhərin Sadılı qəsəbəsində yerləşən 17 saylı tam orta məktəbin həyətində qeydə alınıb. İki məktəblin arasında mübahisə deyilənlərə görə bu ərazidə, yəni məktəbin həyətində yerləşən futbol meydançasında qeydə alınıb. Belə ki, məktəbin 10-cu sinif şagirdlərinin arasında mübahisə düşüb. Mübahisə zamanı məktəblilərdən biri digərinə kəsici deşici alətlə xəsarət yetirilib. Xəsarət alan məktəbli xəstəxanaya yerləşdirilib. Onu da qeyd edim ki, hadisə saat 3-dən sonra baş verib.
Sözgedən məktəbin onun sinif şagirdi olan 2008-ci il təvəllüdlü Raul İbrahimov bıçaqlanma diaqnozu ilə Gəncə Şəhər Birləşmiş Xəstəxanasının tabeliyində olan Abbas Səhəd adına xəstəxanaya yerləşdirilib. Yaralı məktəbli dərhal əməliyyat edilib, vəziyyətinin normal olduğu bildirilir. Vətəndaş təcili yardımla gəlmişdi, xəstənin döş qəfəsinin arxa divarının açıq yarası ilə müraciət etmişdir. Xəstəyə ilkin tibbi yardım olaraq cərrahi yardım göstərildi və hal-hazırda xəstə cərrahiyyə şöbəsində orta ağır vəziyyətdə yatır. Gəncə Daşkəsən Regional Təhsil İdarəsindən bildirilib ki, hadisə ilə bağlı araşdırma aparılır. Gəncə şəhər 17 nömrəli tam orta məktəbdə şagirdlər arasında insident baş vermişdi. İnsident məktəbdən kənarda olmuşdu və bu haqda dərhal hüquq mühafizə orqanlarına məlumat verilmişdi. Hal-hazırda araşdırma aparır. Araşdırma nəticəsi ictimaiyyətə bildiriləcəkdir. Araşdırma zamanı məlum olub ki, Raul İbrahimovu onun sinif yoldaşı olan 2007-ci il təvəllüdlü Soliddin İsayev bıçaqlayıb. Gəncə Şəhər Baş Polis İdarəsinin 2-ci polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlərlə Raul İbrahimova kəsici, deşici alətlə xəsarət yetirməkdə şübhəli bilinən Suliddin İsayev saxlanılıb, hazırda şübhəli şəxs barəsində araşdırmalar davam etdirilir. Bıçaq xəsarəti alan məktəblinin valideynləri danışmaq istəməyiblər. Hazırda araşdırmalar davam etdirilir. Qeyd edək ki, analoji hadisə ötən ay Goranboyun Dəli Məmmədli şəhərində yerləşən Mahmud Zeynalov adına tam orta məktəbdə və Gəncədə yerləşən Aşıq Ələsgər adına 36 nömrəli tam orta məktəbdə də qeydə alınıb. Xoşbəxtlikdən həmin hadisələr vaxtı ölüm faktı olmayıb. Fuad Nazimoğlu, Elşad Cəfər, Ləman Salihova, APTV. Zaqatalada müştəri mübahisə zəminində çayxana sahibinə çoxsaylı bıçaq xəsarətləri yetirib. Hadisənin törətməkdə şübhəli bilinən Tural Bayramov, Zaqatala rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Müştəri çayxana sahibinə ondan çox bıçaq zərbəsi vurub. Hadisə aprelin 27-sində saat 23 radələrində rayonun Qandaq kəndində baş verib. Kənd ərazisində fəaliyyət göstərən çayxanaya gələn müştəri Qandaq kənd sakini 1986-cı il təvəllüdlü Tural Hüseynoğlu Bayramovla həmkəndlisi olan çayxana sahibi 1991-ci il təvəllüdlü Nurlan Zəkəroğlu Muradov arasında mübahisə yaranıb. Mübahisə zamanı Tural Bayramov üzərində olan bıçaqla həmkəndlisinə çoxsaylı bıçaq xəsarəti yetirib. Bədəninin müxtəlif nahiyələrindən çoxsaylı bıçaq xəsarəti alan Nurlan Muradov Zaqatala rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Üzərində aparılan cərrahi əməliyyatlar zamanı onun bədənində ondan yuxarı kəsilmiş-deşilmiş yara aşkar edilib. Nurlan Muradovun müalicəsi davam etdirilir. Vəziyyəti orta ağır qiymətləndirilir. Başqa yerdə içib gəlib, burada da oturub biraz pivə içibdi. Bir iki bakal. Sonra biz bağlamağa istedik. Oğlum hatta ben özüm de oradaydım. Oğlum madalya sen git. Birini yola salmışım. Bu ikisi de buradaydı. Gelirim eve. Bağlayıp gelirim. Ben eve geldim. Yarım saat 40 dakika mərzinde bu hadise baş verdi. Şimdi adam eve gidip tezden bıçak götürüp gelip. Mübahisem oranın bağlama üstünde. Yani bunu şimdi biz istemiyoruz. Bize problem lazımdı mı ki? Bu adam hem otomağa istiyordu daha şey. Onu da oğlan icazı vermiyordu. Onun üstünde hemen hadise başlıyordu. Hadisəni törətməkdə şübhəli sayılan Tural Bayramov isə Zaqatala rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Zaqatala rayon sakini Nurlan Muradova kəsici alətlə xəsarət yetirilməsi barədə polisə daxil olmuş məlumat əsasında istintaq araşdırmalarına başlanılıb, əməli törətməkdə şübhəli bilinən zərər çəkmişin həmkəndlisi Tural Bayramov polis əməkdaşları tərəfindən keçirilmiş tədbirlərlə saxlanılıb, xəsarətlə bağlı məhkəmə tibbi ekspertizası təyin olunub və hazırda araşdırmalar davam etdirilir. Qeyd edək ki, hadisəni törədən Tural Bayramov daha əvvəl də həmkəndlisini bıçaqladığı üçün məhkumluq həyatı yaşayıb. O bir müddət əvvəl azadlığa çıxıb. Vüqar Heydarov, Əhməd Fərruğoğlu, Sümbül Hüseynova, APTV Zaqatala. Bakıda evdən 60 min manat dəyərində qızıl zinət əşyalarını oğurlamaqda təqsirləndirilən şəxs saxlanılıb. Saxlanılan şəxs həmin evdə xidmətçi kimi işləyib. Faktla bağlı Nizami rayon polis idarəsinə cinayət işi başlanıb. Nizami rayonu ərazisində mənzillərin birindən 60 min manat dəyərində qızıl zinət əşyalarının oğurlanması barədə 24-cü polis şöbəsinə məlumat daxil olub. Daxili İşlər Nazirliyindən Lentaza verilən məlumata görə, polis əməkdaşları tərəfindən aparılan araşdırmalarla oğurluğun həmin evdə xadiməçi işləyən qadın tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib və o saxlanılıb. Onun həmin qızıl zinət əşyalarını müxtəlif vaxtlarda evdən hissə-hissə oğurlanması məlum olub. Faktla bağlı Nizami rayon polis idarəsində cinayət işi başlanılıb.
Əhməd Əhmədov barəsində əlavə komissiyon psixiatri ekspertizasını rəy alınıb. Bu barədə Xətai rayon prokuroru Sərdar İmanov jurnalistlərə açıqlamasında deyib. 5 ailə üzvünün qətlinə görə saxlanılan Əhməd Əhmədovun cinayət işi üzrə istintaqı davam edir. Bunu Xətai rayon prokuroru Sərdar İmanov jurnalistlərə açıqlamasında deyib. Əlavə komissiyon psixiatriya ekspertizası təyin edilib. Ekspertizanın rəyindən asılı olaraq obyektiv, ədalətli qərarın qəbul edilməsi təmin ediləcək. Prokuror Əhməd Əhmədovun hazırda istintaq təcridxanasında saxlanıldığını deyib. Xatırlatmaq üçün qeyd edək ki, bu il fevralın 13-də 1999-cu il təvəllüdlü Əhməd Əhmədovun aralarında yaranmış mübahisə zamanı atası, 1972-ci il təvəllüdlü Mehman Əhmədoğlu Əhmədovu, anası, 1977-ci il təvəllüdlü Pikə Bədəlqızı Əhmədovanı və qardaşı, 2015-ci il təvəllüdlü Məhəmməd Mehmanoğlu Əhmədovu, bundan əvvəl başqa bir ünvanda isə bacısı, 1997-ci il təvəllüdlü Elmir Əhmədovanı və onun azyaşlı qızını qətli yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı, Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə və 120.2.7-ci 2 və ya daha çox şəxs öldürmə maddələri ilə cinayət işi başlanılıb. Əhməd Əhmədov prokurorluğun qərarı ilə iş üzrə təqsirləndirilən şəxs qismində istintaqa cəlb edilib. İndi isə həftə ərzində ölkə ərazisində baş verən yol nəqliyyat hadisələrinə keçid edək. Kəlbəcərdə yük maşınının aşması nəticəsində Türkiyə vətəndaşı ölüb. Kəlbəcərdə ölümlə nəticələnən yol qəzası baş verib. APA-nın yerli bürosunun məlumatına görə hadisə rayonunun Qamışlı kəndi ərazisində qeydə alınıb. Yük maşınının aşması nəticəsində 1989-cu il təvəllüdlü sürücü Türkiyə vətəndaşı Uysal Əmrah hadisə yerində ölüb. Axsafada ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə nəticəsində bir nəfər ölüb, 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Axstafada ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Olay rayonun Köçəskər kəndində qeydə alınıb. Hərəkətdə olan VAZ-2199 markalı mini maşını ağaca, daha sonra qaz borusuna çırpılıb. Qəza nəticəsində avtomobildə olan 20 yaşlı Kamal Mikaylov, 22 yaşlı Niyaməddin Hüseynov və 21 yaşlı Sənan Hüseynov müxtəlif dərəcəli bədən xəsarətləri ilə Axstafa rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Göranboy rayon sakini 19 yaşlı Murad Məmmədov isə aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Elşad Cəfər, Süphan Şərif, APA TV Axstafa. Ağdamda isə 2 minik maşınının toqquşması nəticəsində 1 nəfər ölüb, 5 nəfər isə xəstəxanaya yerləşdirilib. Ağdamda ağır yol nəqliyyat hadisəsi olub. Hadisə rayonun Quzanlı qəsəbəsində qeydə alınıb. Mercedes markalı avtomobillə Vaz markalı maşın toqquşub. Qəza nəticəsində 1997-ci il təvəllüdlü Zülfiyə Zeynallı ölüb. Xəsarət alan 5 nəfər isə xəstəxanaya yerləşdirilib. Faktla bağlı Ağdam rayon polis şöbəsində araşdırma aparılır. Emin Babayev, Fəzail Səfərov, Fizə İsmailova, APA TV. Lənkəranda avtobus 85 yaşlı piyadanı vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Hadisənin hansı şəraitdə baş verdiyi ekspertizanın verəcəyi rəydən sonra məlum olacaq. Lənkəranda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Lənkəran şəhərinin Şəhidlər xiyabanı küçəsində qeydə alınıb. Lənkəran şəhəri ərazisində fəaliyyət göstərən dairəvi bir marşrut xətti üzrə hərəkət edən Talih Məhərrəmovun idarə etdiyi PAZ markalı avtobus 85 yaşlı İbrahim İbrahimovun üstündən keçib. Piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Mən oturmuşdum səhin qabağında, gördüm cəmaət qışqırır ki, erkən. Durdum, gördüm asfaltda biri uzanıb, qaça-qaça gəldim asfaltda, gördüm də adam da orada. Dedim, nə dedilər, o da avtobus çıxıb üstünə, avtobus çıxıb üstünə, avtobus da orada qalmışdı. Yaşı var idi, ancaq heç bir xəstəliyin yanına isə yox idi, deyəsən ki, hansısa problemi var idi. Avtobusun sürücüsü bildirir ki, maşın onun üstünə çıxdığı ana kimi piyada avtobusun qarşısına yıxılıb və başı asfalta dəyərək ölüb. Asfalt burada dayanmışdı, adamları şüttü. Babat yandı ki, yola çıxım, yola çıxanda bir yorum var, bir dənə üstə çıxdım, tərpənməyimlə ne? O axı mən qovamda yıxılıb başı dəyib. Onun ayağı üstündən keçmişəm. Yəni üstünün şalvarın üstündə izi də var. Təkər izi var. Başı üstə keçəndə bu başı əzizliyə eləyərdim. Üzdür. Mən o üstünün şalvar ayağının üstünə keçmişəm. Verdim, verdim maşını qabağa saxladım. O yerə dəyəndə başı dəymişdi. Artıq kesilmişdi. Görməliyəm, mən demirəm. Amma mən nə bilim ki, mənim bir atımda adam uzalar. Hərəkət zamanı vətəndaş çıxsaydı yola, onu görərdi. Bir tədbir görərdi, saxlayardı maşını, ya uzaqlaşdırdı, ya qaçırdı. Amma gördüm, o yıxılıb, sonradan kesib. Meyit daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Hadisənin hansı şəraitdə baş verdiyi, ekspertizanın verəcəyi rəydən sonra məlum olacaq. Faktla bağlı araşdırma davam etdirilir.
İlkin Rızayev, Rövşən Almazoğlu, Orxan Aslan, APA TV. Bakıda Rəşid Behbudov küçəsində zəncirvari qəzada ona yaxın mini avtomobili toqquşub. Hadisə nəticəsində bir nəfər xəsarət alıb. Bakının Nəsimi rayonunda zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Qəza Rəşid Behbudov küçəsində qeydə alınıb. Zəncirvari qəzada ona yaxın minik avtomobili toqquşub. Qəzaya uğrayan maşınlar yararsız vəziyyətə düşüb. Əraziyə polis əməkdaşları cəlb edilib. Hadisənin təfərrüatı araşdırılır. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi Respublika Sanitariya Karantin Mərkəzinə əməliyyat axtarış tədbirləri keçirib. Rəhbər şəxslərin rüşvət almasına əsaslı şübhələr müəyyən edilib. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Səhiyyə Nazirliyinin Respublika Sanitariya Karantin Mərkəzi Publik Hüquqi Şəxsin baş direktoru Salih Novruzi, direktor müavini Yadulla Balışov və laboratoriya şöbəsinin müdiri Tahir Vəliyev cinayət başında yaxalanıblar. Bu barədə Baş Prokurorluq və Səhiyyə Nazirliyi birgə məlumat yayıb. Qeyd olunub ki, fakt üzrə baş idarədə cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Əməliyyat istintaq tədbirləri ilə həmin şəxslərin qabaqcadan əlbir olaraq müayinə məqsədi nümunələr götürülmədən, idxal və daxili istehsal məhsullarının gigiyenik sertifikatlaşdırılması və digər bu kimi qanunsuz hərəkətləri müqabilində işlədikləri quruma müraciət etmiş ayrı-ayrı vətəndaşların külli miqdarda pul vəsaitlərini rüşvət qismində almalarına əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən vəzifəli şəxslərin xidmət otaqlarında və digər ünvanlarda aparılmış axtarışlarla iş üzrə əhəmiyyət kəsb edən sənəd və başqa sübutlar aşkar edilərək götürülüb. Gəncə şəhər Birləşmiş Xəstəxanasında 364 minlik mənimsəməyə görə iki vəzifəli şəxs barəsində ev dustaqlığı növündə qəti imkan tədbiri seçilib. Daha ətraflı sujetdən tanış olaq. Gəncə şəhər Birləşmiş Xəstəxanası Publik Hüquqi Şəxsin vəzifəli şəxsləri cinayət məsuliyyətinə cəlb edilib. Baş Prokurorluğun mətbuat xidmətinin məlumatına görə Gəncə şəhər Birləşmiş Xəstəxanası Publik Hüquqi Şəxsin vəzifəli şəxsləri Hüseynov Vidadi Qaçayoğlu, Abdullayev Məhəbbət Əlişoğlu və digərlərinin qanunsuz əməlləri ilə əlaqədar həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Əməliyyat istintaq tədbirləri ilə Vidadi Hüseynovun vəzifə səlahiyyətlərindən sui-istifadə edib, Məhəbbət Abdullayev və digərləri ilə qabaqcadan əlbir olaraq faktiki işə gəlməyərək heç bir əmək funksiyasını yerinə yetirməyən çoxsaylı işçinin əmək haqqı kartlarını özündə saxlaması və həmin kart hesablarına 2021-2024-cü illərdə köçürülmüş ümumilikdə 364 min manatdan artıq pul vəsaitini mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən vəzifəli şəxslərin xidmət otaqlarında və digər ünvanlarda aparılan axtarışlarla iş üzrə əhəmiyyət kəsb edən sənəd və başqa sübutlar aşkar edilərək götürülüb. İlkin sübutlar əsasında Məhəbbət Abdullayev və Vidadi Hüseynov təqsirləndirilən şəxs qismindən cəlb edilərək onlara Cinayət Məcəlləsinin 179.3.2, 308.2 və 313-cü maddələri ilə ittiham elan edilib. Məhəbbət Abdullayev və Vidadi Hüseynovun barəsində ev dustaqlığı növündə qəti imkan tədbiri seçilib. Məhəbbət Abdullayevin barəsində seçilmiş ev dustaqlığının həbslə əvəz edilməsi üçün qərardan apellyasiya protesti verilib. Hazırda iş üzrə bütün qanuna zidd halların tam və hər tərəfli araşdırılmaqla vurulmuş ziyanın dəqiqləşdirilməsi və digər təqsirli şəxslərin müəyyənləşdirilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Tovuzda qadını benzinlə yandırıb öldürməkdə şübhəli bilinən şəxs həbs olunub. Tovuzda tanışının üzərinə benzin tökərək yandırmaqda şübhəli bilinən şəxs həbs edilib. Lentaz rayon prokurorluğuna istinadən xəbər verir ki, aprelin 28-də Tovuz rayon sakini 1990-cı il təvəllüdlü Türkanə Məmmədovanın yanıq xəsarətlərindən müalicə aldığı xəstəxanada ölməsi barədə məlumat daxil olub. Araşdırmalardan 2002-ci il təvəllüdlü Royal Tağıyevin aprelin 18-də aralarında yaranmış mübahisə zamanı tanışı Türkanə Məmmədovanın üzərinə benzin töküb yandırmaqla ona yanıq xəsarətləri yetirməsinə və sonuncunun həmin xəsarətlərini
xəstəxanalardan müalicə aldığı xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Tovuz rayon prokurorluğunda cinayət məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlanıb. Royal Tağıyev qeyd olunan maddə ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində müstəntiqin vəsadəti və ibtidai araşdırmaya prosesual rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İbtidai istintaq davam edir. Qeyd edək ki, Royal Tağıyev dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Tovuz rayon şöbəsinin sabiq müdiri Rasim Tağıyevin oğludur. O bir neçə gün əvvəl mediaya açıqlamasında Türkanə Məmmədovanın oğlu Royalı şərlədiyini, onun özünü yandırdığını iddia etmişdi. Keçid edirik həftə ərzində baş vermiş məhkəmə xəbərlərinə. Məhkəmə zalından azadlığa buraxılan MMA döyüşçü Vüqar Kərəmov yenidən həbs edilib. Bir neçə gün əvvəl məhkəmə zalından azadlığa buraxılan MMA döyüş növü üzrə idmançı Vüqar Kərəmov yenidən həbs edilib. APA xəbər verir ki, bununla bağlı Bakı Apellyasiya Məhkəməsi qərar qəbul edib. Vüqar Kərəmovun azadlığa buraxılması ilə bağlı Xətai rayon məhkəməsinin qərarından narazı qalan prokuror apellyasiya protesti verib. Bugün Bakı Apellyasiya Məhkəməsində keçirilən prosesdə qərar qəbul olunub. Qərara əsasən Vüqar Kərəmov barəsində Xətai rayon məhkəməsinin qərarı ləğv edilib və onun barəsində yenidən həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Azərbaycan MMA və Grappling Federasiyasının qarışıq döyüş növləri üzrə baş məşqçisi Ruslan Əfəndiyev və 3 tələbəsinin digər MMA döyüşçüsü Həsən Əzizovun şikayəti əsasında açılmış cinayət işi üzrə həbs edilməsi məlum olub. Xatırladaq ki, bir neçə ay əvvəl dənizkənarı bulvar ərazisindəki ticarət əyləncə mərkəzlərindən birində MMA döyüş növü üzrə yarış keçirilib. Lakin Həsən Əzizov yarışın keçirildiyi zala buraxılmayıb. O zala daxil olmaq istəyərkən münaqişə baş verib və Ruslan Əfəndiyevlə tələbələri idmançını kütləvi şəkildə döyərək xəsarətlər yetiriblər. Seçkilərin monitorinqi və demokratiyanın tədrisi mərkəzinin sədri Anar Məmmədli saxlanılıb. Seçkilərin monitorinqi və demokratiyanın tədrisi mərkəzinin sədri Anar Məmmədli saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı İbrahim Əmrəstanlı APA-ya bildirib ki, Anar Məmmədli barəsində araşdırma aparılır. Qeyd edək ki, Xətai rayon məhkəməsində Sülhani Hacıyevanın sədrliyi ilə Anar Məmmədli barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Məhkəmənin qərarına görə Anar Məmmədli barəsində 3 ay 28 gün müddətinə həbs qəti imkan tədbiri seçilib. Ona Cinayət Məcəlləsinin 206.3.2, yəni qaçaqmalçılıq maddəsi ilə ittiham verilib. General Mayor Elçin Quliyevin mülkləri müsadirə olunacaq. Belə ki, Dövlət Təhlükəsizlik Xidməti General Mayora qarşı qaldırdığı 7 milyon manatlıq mülki iddiası təmin olunub. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Antiterror Mərkəzinin rəisi General Mayor Elçin Quliyev məntəqə tipli cəza çəkmə müəssisəsinə köçürülməsi ilə bağlı məhkəməyə müraciət edib. Xəzər rayon məhkəməsinə keçirilən prosesdə Elçin Quliyevin məntəqə tipli cəza çəkmə müəssisəsinə köçürülməsi ilə bağlı müraciətinin geri qaytarıldığı bildirilib. Buna səbəb kimi onun ciddi rejimli cəza çəkmə müəssisəsində cəza çəkməsi göstərilib. Qeyd olunub ki, qanun əsasən ciddi rejimli müəssisələrin məntəqə tipli cəza çəkmə müəssisəsinə köçürülməsi mümkün deyil. Qeyd edək ki, Elçin Quliyev 2015-ci ildə həbs edilib. Bakı Hərbi Məhkəməsinin hökmü ilə general 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Məhkəmə onun rütbədən məhrum edilməsi barədə ölkə prezidentinə təqdimat göndərilməsi haqqında da qərar qəbul edib. Elçin Quliyevə qarşı Dövlət Təhlükəsizlik Xidmətinin 7 milyon manatlıq mülki iddiası təmin olunub. Təqsirləndirilən şəxsin üzərinə həbs qoyulmuş mülklərinin müsadirə olunması barədə də qərar qəbul edilib. Müdafiə Nazirliyində mənimsəməyə görə tutulmuş rütbəli zabitlər barəsində cinayət işi üzrə məhkəmə prosesi davam edir. Sonuncu prosesdə şahid qismində hazırda həbsdə olan Müdafiə Nazirliyinin Satın almalar və təchizat idarəsinin sabiq rəisi Məlik Məmməd Qurbanov dindirilib. Müdafiə Nazirliyinin mənimsəməyə görə tutulmuş Maliyyə və Büdcə İdarəsinin sabiq rəisi General-Mayor Nizami Məmmədov, Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Polkovnik Cəlal Kazımov, Quru Qoşunlarının Maliyyə İdarəsinin rəisi Bayram Bayramov və Hərbi Dəniz Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Vüsal Əlizadənin cinayət işi üzrə məhkəmə prosesi davam edib. Bakı Hərbi Məhkəməsində hakim Fikrət Əliyevin sədrliyi ilə keçirilən prosesdə şahid qismində hazırda həbsdə olan Müdafiə Nazirliyinin Satın almalar və Təchizat İdarəsinin sabiq rəisi Məlik Məmməd Qurbanov dindirilib. Sabiq idarə rəisi ifadəsində bildirib. İşlədiyim dövrdə 2 dəfə Maliyyə və Büdcə İdarəsinin rəisi işləmiş Nizami Məmmədova pul vermişəm. Nəcməddin Sadıqov məni kabinetinə çağıraraq 2018-ci ildə 300 min, 2019-cu ildə isə 500 min manat verdi ki, Nizami Məmmədova çatdırım. Mən də onun tapşırığını icra etmişəm. Bu pulun hansı səbəbdən verilməsindən xəbərim olmayıb. Mən baş qərargah rəisinin göstərişlərini icra etmişəm. Prosesdə Nizami Məmmədovun vəkili Rəşid Mirmehtizadənin suallarını cavablandıran Məlik Məmməd Qurbanov şirkətlərdən gələn faizlərin kimlərə verilməsi ilə bağlı suallara cavab verməkdən imtina edib. Məhkəmə prosesi mayın 3-ünə dək davam edəcək. Müxtəlif hərbi hissələrdə Maliyyə Xidmətinin rəisi vəzifəsində işləmiş Elvin Cəfərov həbs edilib. Ona qarşı Cinayət Məcəlləsinin 179.4, yəni
mənimsəmə maddəsi ilə ittiham elan olunub. Elvin Cəfərov 143 milyonluq mənimsəmə üzrə cinayət işində təqsirli bilinib. Müdafiə Nazirliyinin müxtəlif hərbi hissələrində maliyyə xidmətinin rəisi vəzifəsində işləmiş Elvin Cəfərov həbs edilib. O, cinayət məcəlləsinin 179.4-cü maddəsi ilə ittiham olunub. Elvin Cəfərov 143 milyonluq mənimsəmə üzrə cinayət işində təqsirli bilinib. Onun cinayət işi ayrıca icraata götürülüb. Onun tərəfindən dövlətə vurulmuş ziyan 2 milyon 200 min manat hesablanıb. Dövlət Təhlükəsizliyi Xidmətinin müstəntiqinin vəsadəti əsasında Elvin Cəfərov barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı təqdimata Bakı Hərbi Məhkəməsində baxılıb. Elvin Cəfərovun barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Elvin Cəfərov ötən ilin dekabrında Müdafiə Nazirliyində 143 milyon manatlıq mənimsəmə ilə bağlı məhkəmə prosesində şahid qismində dindirilib. Yunis Cəfərov və dəstə üzvləri barəsində kassasiya şikayətinə baxılıb. Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və polis əməkdaşlarına qarşı planlaşdırılmış terror aktı törətməkdə təqsirli bilinən Yunis Səfərov və dəstə üzvlərinin kassasiya şikayətlərinə baxılıb. Ali məhkəmədə keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən onların kassasiya şikayəti təmin edilməyib. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Yunis Səfərov ömürlük, digər təqsirləndirilən 9 nəfər isə 18 ildən 20 ilə kimi azadlıqdan məhrum ediliblər. Millət vəkili Fazil Mustafaya qarşı sui-qəsd cəhdi ilə bağlı məhkəmə prosesi davam edir. Hakim işdə sənədlərin təqdim mərhələsinin başlandığını elan edib. Milli Məclisin deputatı Fazil Mustafaya qarşı sui-qəsd cəhdi ilə bağlı saxlanılan Emin Əliyarov, Rəşad Əhmədov, Azər Sərcanov, Elşad Əskərov və Səbuə Şirinovun cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə şahid qismində dindirilən polis əməkdaşı deyib ki, Rəşad Əhmədovun narkotik maddələrin dövriyyəsi ilə məşğul olması barədə baş idarəyə məlumat daxil olub. Dərhal əməliyyat qrupu yaradıldı və həmin qrupa özüm rəhbərlik etmişəm. Ötən ilin aprelin 14-də Ələt qəsbəsində əməliyyat keçirdi. Rəşad Əhmədov şübhəli şəxs qismində saxlanıldı, o deyib. Hakim işdə olan sənədlərin tədqiq mərhələsinə başlandığını elan edib. Azər Sərcanov deyib ki, Fazil Mustafanın dini çıxışlarına etiraz olaraq cəzalandırmaq istəyiblər. Hakimin suallarına cavab verən Azər Sərcanov terrorçuluğu planlaşdırmaqda özünü təqsirli bilib. Təqsirləndirilən qeyd edib ki, başqa dövlət orqanlarına da girib, orada qadınlardan başqa hər kəsi güllələmək istəyib. Hadisələrlə dolu verilişimizi burada bitiririk. Çalışın hadisələrdən uzaq durun. Gələn həftə eyni zamanda, eyni məkanda hadisədən sonra görüşərik.